Taos uğultusu. Kiçik Amerika şəhərciyində ara bir uğultulu bir səs eşidilir. Bu səs hardasa bir növ dizel mühərrikinin çıxartdığı səsə oxşayır. Baxmayaraq ki, bu səsi hamı eşidir, lakin səs ölçən aparatlar bu səsi ayırt edə bilmir. Bugünə kimi heç kəs bilmir ki, bu səs hardan və necə əmələ gəlir. Yırtıcı Jack. Yırtıcı Jack adına qatillər haqqında çəkilən çox serial və filmlərdə rast gəlmək olur. O, 1800-cü ilin axırlarına yaxın Londonun şərq hissəsində 11 qadın öldürmüşdür. Yırtıcı Jack'in kimliyi bugünə kimi aşkar olunmamışdır. Öldürülən qadınların çoxu cavan qadınlar idi. Manyak qadınların boğazını kəsməklə öldürmüş, meyitləri isə skalpillə kəsərək tanınmaz hala salmışdır. Zodiakın məktubu. 1960-1970-ci illərdə San Francisco körfəzi ətrafında naməlum bir cinayətkar fəaliyyət göstərirdi. Polisə və pressaya göndərdiyi şifrəli məktublara görə bu qatili Zodiak adlandırırdılar. Onun polisə göndərdiyi 4 məktubdan cəmisi birinin şifrəsini açmaq mümkün olub. Bu məktubun çox qorxulu və dəhşətli açıqlaması vardır. Qalan 3 məktubun şifrəsi və sirri indiyənə kimi açılmayıb. Çox insanın ölümünə səbəb olan Zodiak ləqəbli qatilin kimliyi indiyənə kimi açıqlanmamış bir sir kimi qalıb. Selish dənizindən tapılan insan ayaqları. 2007-ci ilin 20 avqustunda Selish dənizinin sahillərində gəzən insanlar içində adam ayağı olan ayaqqabılar tapmağa başlayırlar. Polisin apardığı təhqiqat nəticəsində məlum olmuşdur ki, tapılan ayaqlar 5 kişi, 1 qadın və cinsi təyin olunmayan 3 insana aiddir. 2007-ci ildən 2012-ci ilə qədər Kanadada artıq 10 insan ayağı tapılmışdır. Amerika Birləşmiş Ştatlarında isə 3 ədəd adam ayağı tapılmışdır. Polis bu tapılan ayaqların 3-ünün kimə aid olmasını aşkar edə bilmişdir. Bu ayaqların kim tərəfindən dənizə atılması və kimin kəsməsi indiyənədək naməlum olaraq qalır. Alüminium Paz. 1974-cü ildə Romaniyada bir qrup fəhlə 10 metr dərinlikdə qazılan tranşiyadan 3 obyekt tapır. Aparılan araşdırmalar nəticəsində məlum olur ki, 3 obyektdən ikisi 2,5 milyon il bundan yaşamış qədim filin sümükləridir. 3-cü obyekti araşdıran zaman isə alimləri bu araşdırmanın nəticəsi şoka salır. Çünki qədim fil sümükləri ilə tapılan bu obyekt alüminiumdan hazırlanmış pazdır. Bu tapıntıya məntiqə əsas vermək olmur. Çünki alüminium yalnız 1808-ci ildə kəşf olunmuşdur. 1885-ci ildə isə sənaye üsulu ilə hazırlanmağa başlamışdır. Alüminiumdan hazırlanan qədim pazın kim tərəfindən və hansı yolla hazırlanması barəsində gedən araşdırmalar hələ də davam edir. Kanala abunə olmağı və digər videolarımızı izləməyi unutmayın. Hələlik.